Bismillahir Rahmanir Rahim. Qurani ailə mövzusunda keçən bəhsimizdə biz qadının ailədəki vəzifələri haqqında danışırdıq. Hər bir qadının ailədə müəyyən vəzifələri vardır. Həmin vəzifələrdən ikincisi qoruyan, keşik çəkən olmasıdır. Qadın həyat yoldaşı evdə olmadığı müddətdə Onun yanında olmadığı müddətdə öz ailə həyatına məsuliyyətlə yanaşmalıdır. Başqa sözlə öz həyatına, ailə həyatına vəfalı olmalıdır. Allah Taala'nın ondan istədiyinin keşiyini çəkməlidir. Quran-Kərim'in Nisa surəsinin 34-cü ayəsinin bir hissəsində belə buyurulur: "Vəyaqətli qadınlar itayətkardırlar və Allahın Onların hüquqlarını qoruması müqabilində onlar da ərləri yanlarında olmayanda onların hüquqlarını, sirlərini, mallarını qoruyurlar. Dini rəvayətlərdə, dini mənbələrdə belə qadınlar haqqında ilk öncə ilkin mərhələdə özlərini qoruyur və sonra həyat yoldaşlarının mülkünün keşiyində dururlar deyə buyrulur. Əlmət keşikçi gərək diqqətli olsun, oyaq olsun, ağah olsun. Yaxşı keşikçi diqqəti yaxşı olandır. Yaxşı keşikçi oyaqlığı, bacarığı yaxşı olandır. 1-ci mərhələdə qadın özünü qorumalıdır. Qadın kişinin namusudur. Və bu namus qorunmalıdır. Bu namusu qoruyan şəxs qadının özündən başqası ola bilməz. Bir çox hallarda kişilər uzun səfərlərə gedirlər. Və onların səfərə gedərkən psixoloji, ruhi cəhətdən aram olmaqları, ağusdə xəyal ilə getməkləri, başqa sözlə gözlərinin arxada qalmamaları üçün qadın müəyyən məsuliyyətlər daşıyır. Qadın öz həyat yoldaşının ruhi psixoloji aramlığını qorumalıdır. Onu şəkkgə salacaq, onu şübhələndirəcək, onu əsəbləşdirəcək yersiz söz, rəftar və əməllərdən uzaq olmalıdır. Ailə mühitinin sağlamlığına ciddi xəlal gətirə biləcək hər bir şeydən uzaq durmalıdır. Qadın öz həyat yoldaşının xasiyyətinə bələd olmalıdır. Onunla yaşadığı müddət ərzində müxtəlif məharətlərdən istifadə etməklə onun xasiyyətini bilməlidir. Onu qıcıqlandıracaq məsələlərdən ağah olmalıdır. Onu narahat edə biləcək məsələlərdən ağah olmalıdır. Zehninə şübhə sala biləcək, kişini ailə həyatından soyuda biləcək işlərdən, sözlərdən, əməllərdən bütün bu növdə rəftarlardan uzaq durmalıdır. Əgər belə bir xoşa gəlməz hadisə baş verərsə və ailə mühitində ər və arvad arasındakı balans pozularsa, ən çox ziyan görən tərəf qadının özü olacaqdır. Odur ki, qadın öz ailə həyatını özü qormalıdır. Bu məsələyə çox ciddi və həssas yanaşmalıdır. İkinci mərhələdə qadın həyat yoldaşının mülkünə məsuliyyətlə yanaşmalıdır. Onu qorumalıdır. Mülkün keşini çəkməlidir. Əziyyətlə qazanılan, illərlə qazanılan şeyləri bir göz qırpımında aradan aparmamalıdır, məhv etməməlidir və ya xud məsuliyyətsizlik ucu batından həmin şeylərin xarab olmasına gətirib çıxardan işləri etməməlidir. Başqa tərəfdən baxsaq, qadın öz mənzilinin, öz evinin müdiridir. Və evin daxili işlərini tənzimləmək, nizama salmaq onun öhdəsindədir. Bacarıqlı müdir məsuliyyəti əhatəsində olduğu yeri qormalıdır və onun keşiyini çəkməlidir.